Ola bilsin ki, Tövfiq Rüşdü bəy Araz diplomatik bizliklərdən, hiləgərliklərdən o qədər də hali deyil, amma ondan gözəl xarici işlər naziri təsəvvür eləmək də mümkün deyil. Çünki millətin yaralarını, ağrılı, zəif yerlərini bilir. Əvəz bəy, millətin ağrılı, zəif yerlərini bilməsə ona başçılıq eləmək olmaz. Dəmiş. Mən bunu bu gün də deyirəm, təkrar da eləyirəm. Bəli. Millətin ağrılı yerlərini bilməsə mümkündür ona rəhbərlik eləmək.